Bu dəli şeytan deyir ki, otur telefonu zəngirə o bəzi dostlar, tanışa, qoğu, məqrəc və iki üzlüsüz, qırmızısız, yala hürənsiz. Bak kimin pulu var onun yanında yalla neyse. Söv, batır, üzlərinə tüpür, telefonu da söndür. Sonra dən qaqa içkili olmuşam, yəni üzürür sayın. Əsas sözünü denən içini boşadır, rahatlaş. Kırılmış boğazım, bekliyorlar yol ağzımda onlar. Bir gün beni sorarlarsa susacağım. Vaxt var idi, hamıya dəyər verirdim. İndi də vaxtım yoxdur, vermirəm. Verdiyim dəyərin tərkibində duruş var. Kimə dəyər verirəm, bir tərəfi şişir. Dünya boş dilu, dünya boş dilu. Eğer kardeşin görsən, toyunda nə qayacaq? Hayat zanına azlar qayacaq, ürəyinə dərd qayacaq. 5 nəfəri yığıb gətirib, yiyecək, içecək. İtinin pişin sümü də aparacaq. 50 madda pul yazacaq. Toydan sonra da gələcək, kömək adına yallanacaq mı qardaş? Ondan sonra onun cəzasında mən çəkib kredit sələm ödəyəcəm ki, nədir bu rahat yesin. Bunlar qışqulluq qəşək olsun. Xeyir verməkdə ziyan verir. Mən bu tamazlı töyüklərim var ha. Bunlar bəzi qovum əqrəbalarımla yaxşıdır qardaş. Nə xainliğimi çəkir, nə paxıllığımı da çəkir, nə talımca danışır. Mən bunlara dən verirəm, bunlar da mənə yumurta verir. Bir-birimizi dolandırırıq. Ona görə pis qovumlar olmağındansa 10 dənə töyüğüm olar xeyrini görərəm. Ay mə! Bax, hamı anasını çox istəyir, amma mən hamıdan da çox istəyirəm. Çünki sən mənim həm datam olubsan. Qaynanam, səninlə çox istəyirəm. Kırılmış boğazım, bekliyorlar yol altında onlar. Bir gün beni...